Sabunçu rayonu arasında məlumat ve müraciətler esasında araştırmalarımız devam edir. İlk reportajımızda iddia olunan Ulu Öndər Heydər Əliyevin adına olan Bakı Gənclər Mərkəzinin yerleştiği park arazisinde icra başçısı Adil Vəliyevin yaxın adamlarının adına biznes sahəsi sənədləşdirdiyi barədə iddia olunan məlumatı yayımlamışdıq. Bildiyimiz kimi dövlət nəzarətində olan parkda hər hansı bir vətəndaşa məxsus obyekt və ya torpaq sahəsi ola bilməz. Məlumata əsasən iddia olunur ki, parkın ərazisində Şaurma 1-in yerləşdiyi təxminən 79 kvadrat metr olan qeyri-yaşayış sahəsi çıxarış əsasında Sevinç adlı xanımın adına rəsmiləşdirilib. Digər tərəfdən ötən gün yayımladığımız reportajda Razin Dağı adlanan xüsusi qorunmalı olan ərazinin yol kənarındakı hissəsində tikinti şirkət tərəfindən aparılan qazıntı işlərinin görüldüyü ərazinin də Adil Vəliyev tərəfindən satıldığı iddia olunur. Reportajımızda Geofizika İnstitutunun ərazisində tikintiyə hazırlıq məqsədilə aparılan işlərin yerləşdiyi geniş ərazinin Adil Vəliyev tərəfindən satılması, ərazidə vaxtı ilə əkilən şam ağaclarının məhv edilərək qazıntı işlərinin aparılmasına dair iddialar barədə məlumat vermişdik. İndi isə həmin reportajı təqdim edirik. Görüntülərdən məlum olur ki, həqiqətən də bu ərazidə qazıntı işləri aparılır. Həmçinin şam ağaclarının məhv edilməsi də açıq şəkildə görünür. Ərazidə yaranan vəziyyət heç də xoşa gələn deyildir. Sual olunur, Sabunçu rayonunda ekoloji genosidə məruz qalan ərazilərə kimlər nəzarət edir? Ekologiya və Təbii Sərvətlər Nazirliyi, digər aidiyyəti dövlət qurumları hara baxır? Niyə baş verənlərə göz yumurlar? Sabunçu rayon ərazisində, xüsusilə dövlət parkında və geofizikanın ərazisində baş verənlər niyə araşdırılmır? Vəzifəyə təyinat alan bəzi məmurların şəxsi mənfətləri üçün aid olduqları rayonlarda qanunsuz əməllərinin qarşısı niyə alınmır? Gec-tez bu qanunsuz əməllərə yol verənlər cəzalarını alacaqlar. Axı, nə üçün vaxtında məlumat verdiyimiz halda qanuni tədbirlər görülmür? Sabunçu rayon icra başçısının və birinci müavininin əmlak siyahılarına baxanda insanı dəhşət bürüyür. Birinci müavin Güloğlan Məmmədovun ailə üzvlərinin adına olan əmlak siyahısı saytımızda dərc olunub. Növbəti gün icra başçısı Adil Vəliyevin əmlaklarının siyahısı dərc olunacaq. Əminik ki, bu reportajımızdan sonra aidiyyatı təşkilatlar hərəkətə keçəcək və lazımi qanuna müvafiq tədbirlər görəcəklər. Qarşı tərəf mövqeyini bildirərsə, işıqlandırmağa hazırıq. Növbəti reportajımız Anaşkin adlanan ərazidən olacaq. Araşdırmalarımız davam edir. Müqabil Hüseyn, Sevda Bəxtiyar qızı, Ümid TV, Azərbaycan.